Anımayanlar üçün özümü təqdim edeyim. Azərbaycan ilk gençlik diagnoz mərkəzi olan Afgen Gençlik Diagnoz Mərkəzinin həm şöbə rəhbəriyəm, həm də mütəxəssis gençlik olaraq fəaliyyət göstərirəm. Keçən dəfəki sunum əsnasında, yəni 1-2 həftə öncə məndən rica olundu ki, Krasnoy sindromu haqqında danışım. Ona görə mən ümumiləşdirib belə bugün kraniosinostoz sindromları qrupundan danışmaq istəyirəm. Daxilində 5 tane sindromdan da, 5 əsas sindromdan danışacağım, məlumat verəcəm. Kraniosinostoz qısaca bildiyiniz kimi, yəni köprədə kəllə sümüklərinin erkən bitişməsi olaraq da gedir. Mən bugünləri sindromik olan hissəsindən danışacağım. Yəni non-sindromik genetikanın əlaqəsi olan hissəsindən deyil. Bugün danışacağım 5 əsas sindrom var. Apert sindromu sırayla Krasnoy sindromu, Pfeiffer sindromu, Mehnke sindromu və Setre-Cotzen sindromu olaraq bilinir. Burada kısaca baştan görməyinizi istedim ki, təxmini bir təsəvvür oyansın. Bu 5 sindromun qarşılaşdırılması, kəllə sümüklərini görürsünüz həm ön tərəfdən, həm də yuxarı nahiyədən. İlkin olarak Apert sindromu hakkında məlumat vermək istəyirəm. Apert sindromu ilk dəfə 1906-cı ildə Apert adında bir Fransız həkim tərəfindən akrosefali sindaktiliya sindromu olarak təsvir olunmuşdur ilk dəfə və triada olarak, xəstəlik əlamətləri olarak kraniosinostoz, kraniofasial anomaliyalar, bir də əl bayaqların ağır simetrik sindaktiliyası ilə xarakterizə olan nadir autosomal dominant xəstəlik qrupudur, yəni sindromu. Prevalansı, yəni toplum içərisində yayılmaq ehtimalı 65 mində 1 nəfərdir. Ümumi kraniosinostoz hallarımızsa 4.5%-ni Apert sindromu təşkil edir. Xəstənin genetikasından qısaca məlumat verim. İrsiyyət tipi autosomal dominantdır. Çoğunluqla, yəni əksər hallarda 98%-in üzərində belə deyək, sporadikdir. Sporadik nə deməkdir? Yəni ata-ana sağlamdır, hər hansı bir mutasiyanı daşımır. Sperma yumurta bölündüyü, birləşdikdən sonra keçirdiyi mayoz bölünmələr əsnasında sporadik hallarda de novo mutasiyalar baş verir və hansı genlə baş verir deyə sorsanız, PGFR2 genindən əlaqədardır Apert sindromu. PGFR2 geni ümumilikdə böyük bir genidir, amma biz burada Apert sindromu ilə əlaqəli olan hotspot mutasiya bölgəsi olan iki bölgəni əsasən kontrol edirik. Hansı ki, pasiyentlərin 98%-dən çoxunda bu iki mutasiyanı görmək, diagnozu genetik olarak təsdiqləmək üçün bizə kifayət edir. Serin 252-ci bölgədə serinin triptofana dəyişməsi və 250-ci bölgədə prolinin arjininə dəyişməsi iki mutasiyadır. Hotspot mutasiya nə deməkdir? Necə genetik hotspot yəni terminin mənası nədir desəz, yəni genin çox bölgəsi vardır, amma əsas xəstəliklə əlaqəli olaraq daha çox insanlarda, daha çox pasiyentlərdə məsələn müəyyənləşdirilmiş belli başlı mutasiyalar var ki, sıx rastlanan bölgələr, sıx rastlanan mutasiyalar bunlardır. Maliyyətli olur genin problem baxmaq, onun yerinə əsas hotspot bölgəyə baxmaq bizim üçün kifayət edir. Bəs geri qalan 2%-li hallarda nə ola bilər bu sindroma səbəb olan? Geri qalan 2%-li hallarda isə PGFR2 geninin 9-cu egzonunu kontrol edirik və ya 9-cu egzona yaxın olan all element insan yəni yerləşmə mutasiyalarını kontrol edirik. Ümumiyyəcə bu gendeki mutasiyalar, yəni necə bir mexanizması var deyə sorsanız, osteogenik axırı olan direktör, yəni öncü hücrələrin sayının artmasına səbəb olur və nəticədə dörün inkişafı zamanı superstal sümük matriksinin artmasına və vaxtında əvvəl kalvariyanın ossifikasiyasına səbəb olur. Ümumilikdə Apert sindromunda sindaktiliya vəziyyətindən biraz danışaq. İki mutasiyadan hotspot bölgədən bəhs edelim. 252 bir 253-cü bölgədə zülal səviyyəsindədir bu bölgələr olan mutasiyalardan bəhs edelim. Məsələn, yəni yanlış anlamlı iki mutasiya var ki, əsas bu iki mutasiyada Apert sindromundan əlaqəli olan. Pro-253 arjinindən, yəni bu mutasiyanı görəndə adətən həmin pasiyentlərdə, əllərdə və ayaqlarda şiddətli dərəcədə sindaktiliya olur. Ancaq 252-ci bölgədə serinin triptofana dəyişməsi mutasiyasında isə daha çox yarıq damaq da yanaşı fenotip olaraq özünü bürüzə verir. Yəni həm yarıq damaq, həm də sindaktiliya olur. Yəni iki mutasiya var və iki mutasiyada da fərqli fenotip görürsüz. Erkən körpəlik dövründə, bu nə deməkdir? 0-3 aylıq dönəmdə 0-3 aylıq dönəmdə koronal sütür Azərbaycanda tikiş olaraq gəlir. Türk dilində sütür olaraq gelir.
Korunan sütür sahəsinin vaxtından əvvəl bağlanması 0-3 aylıq dönəmdə normal lamboidal sütürlər özünü bürüzə verir. Bir də orta xətt qüsuru özünü bürüzə verir. Ancaq yaşamın ilk 2-4 ilində, yəni 2-4 yaş aralığında isə bəhsələdiyim orta xətt qüsurunun obliterasiyası, bir də dölün çox erkən döldə çox erkən başlanğıc sfenofrontal və koronal sütür zonasında böyümənin ləngiməsi özünü bürüzə verir. Ümumilikdə burada uşaqlıq dönəmində olan bir Apert sindromlu həm körpəlik, həm də uşaqlıq dönəmində olan Apert sindromlu bir birey görürsünüz. Həm üz quruluşu olan bir konudaki əl və ayaqların olmasını görürsünüz. Ən azından aklıda bir fikir oluşsun. Apert sindromlu yetkin bir resimlerini görürsünüz. Biri kız, biri kadın, bir kişi. Onların hem el ayak hem de yüz nahiyelerini dismorfik yüz kuruluşunu görürsünüz. Yine deyirəm, en azından bir fikir oluşsun diye bu resimleri koymuşam. Klinik alametler bəs necədir ümumilikdə Apert sindromunda? Əsasən baş ağrısı, susma və bu da kəlli kəskin artmasına görə olur. Bunun dışında kraniosinostoz səbəbindən, yəni kraniosinostoz olduğuna görə bu insanlarda yuxarı tənəffüs yollarında da problemlər yaşayırlar. Bunun dışında keratin konjunktivitə məruz qaldıqları üçün kəskin görmə pozğunluğu olur. Oksipit və yüksək qabarıq alın özünü bürüzə verir. Böyük və gec bağlanan fontanel bölgəsi, açıq orta xətt qüsuru və təxminən 4%-ində körpələrin, yəni az da olsa görsənir bu, yoncə yarpaq formasında kəlli anomaliyası özünü bürüzə verir. Bunun xaricində dismorfik üz quruluşu özünü bürüzə verir. Göz bulğusu, yəni oftalmolojik qüsur olaraq hipertelorizmdir, ekzoftalmdır, lateral ptozisdir, proptoz, buynuz qişada şəffaflaşma, optik atrofiya, strabismus, konjental glaukoma, bəzən də olsa papilodam ilə fundusda pigmentin olmaması da özünü bürüzə verən əlamətlərdəndir. Qulaq nahiyəsində nisbətən aşağıya doğru meyilli olan qulaqlar, yəni bu görünüş olaraq bəzən də keçici eşitmə itkisi görsənir bu pasiyentlərdə. Ekstremiteler, yani əzalar bölgesinde ise üst əzalar alt əzalara nispeten daha ciddi şekilde təsirlenmiş olur. Bunun dışında daktiliyadır, qısa humerdir, glenohumeral oynama hərəkətlilik ve hissəyin məhdud hərəkətliliği özünü bürüzərən əmətlidir əza bölgesinde. Skrit ve qırdaq segmentasiyasının qüsurları olarak ise pasiyentlerin 68% təxminən ciddi qap bölgəsində konjental servikal spinal birləşmə özə verir, çiyin, dirsək və bud oynaqlarının aplaziyası və ya ankilozu, rezomeliyam, trakeal, qığırdaq anomaliyaları da özünü bürüzə verən skelet sistem anomaliyalarındandır, skelet qığırdaq sistem anomaliyalarındandır. Mərkəzi sinir sistemi anomaliyaları olaraq isə zəka bu pasiyentlərdə dəyişkən olur. Normal zəkaya sahib olan pasiyentlər də var, ancaq xəstələrin demək olar ki, böyük bir hissəsi əqli geriliyə sahibdir, yəni zeyni çatışmazlığa sahibdir, ancaq normal zəkaya sahib olanları da var, az deyilsə də olsa. Bunun xaricində megalensefalidir, korpus kallozumun aginizidir, bunun xaricində dəyişən ventrikulomegaliyadır, ensefalisəldir, giral anomalilərdir, hipoplastik beyin ağı maddəsidir, traktın anomaliyalarıdır, heterotopik boz maddədir və kəlli daxili təziqlərin artdığına görə dediyim kimi bu pasiyentlərdə genəldə görmə itkisinə müşahidə olunan papilodan və optik atrofi özünü verir. Pasiyentlərin təxminən 10%-ində isə kardiyovaskular sistemdə anomaliyalar olur. Bunlara nələr daxildir? Atrial septal qüsurdur, pallo tetralojisidir, endokardial fibroelastozdur, aortanın koartaksiyasıdır, pulmonar stenozdur, patent ductus arteriosusdur, 19
9.6 faiz, tahminen yine 10 faizində isə genitourinar sistemdə anomaliyalar olur. Bunlara neler daxildir? Polikistik böyrəklər, hidronefroz, sidik kisəsi boynu stenozu, vajinal atrezi, böyük labia major, klitoromegali, kriptoşizm, iki buynuzlu bir şalıq, uşaqlıq, pardon, əlamət, diğer əlamətlərdir. Mədə bağırsaq sistemindeki anomaliyalar ise çox az bir hissəsini özünü bürüzləyir. Tahminen yaklaşık olarak 2 faizindən ortalama desək. Ne olabilir mədə bağırsaq sistemindeki əlamətlər? Pylorik stenozdur, özofagus atreziyası, ektopik və imperforasiya olmuş anus bölgəsi öz kisəsindən agenezi ilə qismən biliar atrezini gözləyir. Yenə az bir hissəsində 1.5 faizində, ortalama 2 faizində deyə tənəffüs sistemindeki problemlər olur. Və dəri hissəsində də bəzən problemlər ola bilir. Buralar daxildir. Testik, yəni yeni yetməlikdən sonra testis sızanak formalı lezyonlar olur. İmmunlikdən pasiyentlərin hamısında hiperhidroz, bunun dışında hipopigmentasiya, hiperkeratoz olur. Bəs vəziyyət nə olur bunlarda, yəni proqnozu necə olur deyə sorulur. Genəldə erkən ölüm özünü verir və kəllə daxili təzyiqin artmasına görə yaranan ağırlaşma riski, yəni proqnozu biraz ağır geçir pasiyentlər. Diagnostik araştırma zamanı hansı meyarlarda, neyden istifadə edə bilərik? Psikolojik dəyərləndirmə aparırıq, eşitməni dəyərləndiririk. Görüntüləmə metodları olaraq isə kəllə, onurğa və əzələrin rentgenografiyasıdır, kompüter tomografisidir, magnetik rezonans görüntüləmədir və ən sonunda dəqiqləşdirmək üçün moleküler genetik analizlərdən istifadə olunur. İkinci keçirik Crouzon sindromuna. Crouzon sindromu ilk dəfə 1912-ci ildə adını aldığı Crouzon adlı bir tərəfindən kraniosistozu olan ana oğulda müəyyənləşdirilmiş ilk dəfə. Bu pasiyentlərdə həmin bu bir insanı 3 əsas əlamət kəşf elədi, yəni müəyyənləşdirmişdir. Kalvarial deformasiya anomaliyaları və egzoftan. Crouzon sindromu kalvarial və kəllə əsas sütürlərin vaxtından erken bağlanması, yəni kraniosinostozu xarakteriz olunur. Diğer klinik əlamətlərə isə əsasən hipertelorizmdir, egzoftalmdır, çək gözlüktür, çən hipoplastikliyidir və nisbi mandibulyar prognatizm daxildir. Xəstəlik prevalansı 6.9'da 1 nəfərdir. Bu da Apert sindromu kimi. Ümumiyyətlə, yəni yaklaşık olarak bənzər faizdir. Apert sindromu ilə bənzərdir. Ümumi kraniosinostoz xəstələrinin 4.8 faizini təşkil edir. Xəstənin genetikası yenə Apert sindromunda olduğu kimi autosomal dominantdır. Və burada da yeni mutasiyalar, yəni ama burada fərqi Apertdən olur ki, 50%-nə yaklaşık olarak sporadik olur. Yəni de novo mutasiyalar olur. Yine aynı şekilde FGFR2 genindeki mutasiyalar burada da xəstəliyə səbəb olmaqdadır. Əsas kontrol elədiyimiz hotspot bölgələrsə Crouzon sindromu ilə əlaqəli olarak 3A və 3G ekzon bölgələridir. Bu bölgələr alır. Bir də var ahondosis nigricans Crouzon sindromu, olan Crouzon sindromu. Burada isə FGFR3 geninə baxırıq. Hotspot bölgə olaraq isə 391-ci bölgəyə baxırıq. Zülal səviyyəsindəki bölgədir. Alaninin qarına dəyişməsini kontrol olunur. Xəstəlik patofizioresindən biraz bəhs edək. Patofizioresindən nə deməkdir? Yaşamın ilk illərində koronal, sagittal və lambdal tikişlərin, yəni sütun bölgələrinin vaxtından əvvəl sinostozu. Və bu ikinci və üçüncü il, yaşamın ikinci və üçüncü ilində tamamlanmış olur. Bunun xaricində orta üz hipoplaziyası, maksimal hipoplaziya, bəzən də yuxarı tənəffüs yollarının obstruksiyası da özünü bürüzə verir. Klinik əlamətləri nələr daxildir? Adətən bu pasiyentlərdə illaki nəsildə yüngül təsirə də məruz qalan şəxslərin, yəni müəyyənləşdirəndə görür ki, yüngül təsirə məruz qalan şəxslər illaki vardır. Yəni %50-sində denov olur çoğunluqla bayaq dediyim kimi. Və kronifasiyal anomaliyalar tez çoğunluqla doğuş zamanı artıq ortaya çıxır və zamanla artıq inkişaf etməyə başlayır. Pasiyentlərin təxminən 12%-ində əqli geriliyi olur, yəni zehni funksiya azalmış olur. 29%-ə yaxınlaşıq olaraq baş ağrıları olur və kəllə daxili təzyiq artdığına görə görmə zəifliyi olur bunlarda da. Görmə pozğunluğu yenə konjunktivit və keratit nəticəsində boynuz nişanının zədələnməsinə görə səbəbindən baş verir.
Bunun haricinde üst tənəffüs yollarının obstruksiyasıdır. 12% tutmalar görsənebilir ve konduktiv karlıq, yani geçici karlıq da bu pasiyentlerde görsənebilir. Kelle ve üz nahiyyəsində əsas əlamətlər olarak kraniosinostozdur. Bura neler daxildir? Akrosefali, braxosefali, turrisefali, oksisefali adətən daxildir. Bəzən də olsa, nadirən də olsa yonca yarpağı formasında kelle yapısını da görebilirik. 30% pasiyentlerin progresivleşen hidrosefali özünü verebilir. Bunun haricinde maksiller hipoplazya da gösterebilir. Gözlerde esasen bayağı dediğim gibi bunlar ki pasiyentlerin %100'ünde proptoz özünü bürüze verir, oküler hipertelerizm özünü bürüze verir. Bunun dışında divergent çap gözlükte nadir hallarda ise nistagmus, aniridia, mikrokornia, megalokornia, iris kolobama, katarakt, ektopiyelen mavi sklera, glaukoma ve optik atrof nəticəsində tamamen körlük bürüzə verir. Burun yapısı gagalı, yani gagaya benzeyen yapıda bir burun olur. Dik bir burun olur adeten. Bunun haricinde ağız bölgesinde ise mandibular prognatizmdir. Üst dişler həddindən artık sıx bir şekilde yerleşmiş olur. Ve şekilde çene diş kolsu, dar, yüksek ve yarık damak ve bifid uvula özünü bürüzə verir ve kulak nahiyesinde ise yine kulak kanallarının dar olması veya hiç olmaması, deformasiya olunmuş orta kulak, yüngül ve orta derecede eşitme etkisi özünü bürüzə verir. Skit sistem bulguları olarak ise pasiyentin təxminən 18%-ində C2, C3 ve C5, C6 bölgesinin servikal birleşme özünü bürüzə verir, dirsek bölgesinin ankilozu, 5% yaklaşık olarak lezyonlar olarak deride qara kantos, yani qaralmış, qalınlaşmış deri özünü bürüzə verir. Yani bu lezyonların əlaməti bu şəkildədir. Mərkəzi sinir sisteminin əlaqəli bulğular olarak ise pasiyentlerin təxminən 73% kronik tonsillar yırtıq, 30% ise mütərəqqi hidrosefali özünü bürüzə verir və çoğunlukla demək olar ki, əqli gerilik Apert sindromunda olduğu için əqli gerilik özünü bürüzə verir. Diagnostik araşdırmalar hissəsində gələcək, bunu biz necə qoya bilərik Cushing sindromlu bir pasiyentdə? Kəllə, tabii ki burada kəllə və servikal və əzələrin ümumi rentgenografisi aparılır. Bunun dışında kompüter tomografi, yəni CT skaneri olunur, MRT-yə baxılır və ən sonunda da genetik analiz, yəni moleküler analizlər olunur. Demək olar ki, xəstənin 50%-dən çox da PGFR2 bölgesinde mutasyalar olur. Ve bayağı dediğim gibi sadece akantoz nigrikanslı Crohn sindromlu pasiyentlerde PGFR3 geninde o da hotspot bölge olarak 391. bölgede alanin glutamine değişmesine bakılır. Keçirik indi 3. sindrom grubumuza, FIRE sindromuna. Belə olur deyim, belirəm Azərbaycanca. FIRE sindromunda əsas əlamətlər nələrdir? Bu da irsi kraniofasial xəstəlikdir. Birincili kraniosinostoz, orta üst hipoplaziyası, geniş baş və baş barmaqlar və baş barmaqlar, əllər və ayaqların sindaktiliyası özünü bürüzə verir. Yəni təməl xarakterik əlamətləridir. Və pasiyentlərin burada da yenə eyni qayda əksəriyyətində keçici işitmə etkisi də özünü bürüzə verir. Yenə ilk dəfə elə öz adını verir. Rudolf Pfeiffer bilim insanı adlı bir bilim insan tərəfindən 1964-cü ildə bir ya 3 nəsil boyunca 8 kliniki hal müəyyənləşdirib. Yəni ilk dəfə klinik ədəbiyyata 1964-cü ildə bu nəsil ağacı, yəni bu nəsil sayəsində giribdi bu sindrom. Əlamətlər olaraq isə hipertelorizm, antimongoloid meyillilik, geniş baş barmaqlar, böyük ayaq barmaqları və amma burada normal zeka var idi bu pasiyentlerde. İrsiyyatik şekilde autosomal dominantdır. Yalnız bu xəstə bu sindromun 3 fərqli tipi var. Bunlardan birinci tip PGFR1 və PGFR2 gen mutasiyası ilə əlaqəlidir. 2 və 3-cü tip PGFR2 gen mutasiyası ilə əlaqəlidir. Adətən demək olar ki, FGFR2 genindəki mutasiyalar FIRE sindromuna səbəb olmaqdadır. Sadəcə FGFR1 genində, FGFR1 genindəki mutasiyalar birinci tipin çox kiçik bir faizinə səbəb olur. Yəni digər tiplərindən heç bir əlaqəsi yoxdur. Ona görə analiz eləyəndə, genetik analiz eləyəndə gen panel olaraq eləmək məntiqlidir ki, hansı ki bu gen panelinə FGFR1 geni də, FGFR2 geni də daxil olsun.
Amma ümumilikdən FGF2 bölgəsində 4 əsas mutasiya var. Yenə burada da hotspot bölgələr var. Hansı ki fire signalının ağır formalarına məsul olan 4 dənə fərqli mutasiyon var. İstəyən adlarını qeyd edə bilər. 290-cı bölgə, 340, 342 və 351-ci bölgələrdir bizim üçün önəmli olan. Ancaq 252-ci bölgədəki mutasiyon isə hansı ki prolinin orijinə dönüşməsidir. Bu nisbətən yumşaq, orta dərəcəli şiddətdə olan bir fenotipə səbəb olmaqdadır. Xəstəliyin immun prevalansı dünya üzərində özünü biruzə verməsi, toplumlarda özünü biruzə verməsi 100 min yeni doğulmuşdan birində özünü biruzə verir və Apert sindromundan sonra ikinci ən çox rastlanan akrosefalosindaktiliya sindromu olaraq bilinməkdədir. Xəstəliyin patofizyolojisindən biraz bəhs edək. Buradan yonca yarpağı formasında kəllə yapısı adətən test görsənir. Hansı ki Apert və Crohn sindromlarında bu əlamət nadirdir demişdik. Amma Fire sindromunda adətən rast gəlinən bir kəllə yapısıdır bu genəldə uşaqlarda. Və bu kəllə yapısı da adətən koronal lamboid sütürlərin daxilindən əvvəl bağlanması nəticəsində yaranır. Və bir koronal sinus kəllə daxili həcmin azalmasına səbəb olan kəllə hipoplaziyasına səbəb ola bilir. Bu da ki, təbii ki, hər zaman kimi baş ağrısı və görmə pozğunluğu kimi əlamətlərə səbəb olan kəllə daxili təzyiqin artmasına səbəb olur. Nadir hallarda da olsa, sindromlarda olduğu kimi bu pasiyentlərdə də proqressivləşən hidrosefaliozunu biruzə verə bilir. Və sindromunun xarakterik xüsusiyyətləri kəllə çimiklərinin vaxtından əvvəl birləşməsinə görə olur. Bu əlamət, yəni bu kraniosinostoz nəticəsində isə proktozlu, geniş gözlər, alın, az inkişaf etmiş nisbətən üst çənə və dimdik qaqa şəklində bir buruna, burunun ortaya çıxmasına səbəb olur, yəni dismorfik üz quruluşu olur. Bunun xaricində maddələr hipoplazi və yuxarı tənəffüs yollarının obstruksiyası da özünü bürüzə verən əlamətlərdir. Tip 1 brakosefaliya, burada bir koronal sinostoz olduğuna görə çənə hipoplaziyası, hipertolorizm, pragmatizm, diş anomaliyaları ilə xarakteriz olur. Genəldə tip 1-ə sahib olan pasiyentlər normal intellektə sahib olurlar. Bunun xaricində geniş baş barmaqlar, böyük ayaq barmaqları, dəyişkən brakodaktili, sindaktili də özünü bürüzə verən xarakterik əlamətlərdir. Fire sindromunun ikinci tipində isə klinik əlamətlərdə adətən hidrosefaliya ilə əlaqələnən yon formasında kəllə, nəticədə proktozla müşahidə olunan çənə hipoplaziyası, qaqa şəklindəki burun, dimdik burun, aşağı doğru yönəlmiş, nisbət aşağı doğru yönəlmiş qulaqlar, istək oynaqlarının ankilidir. Bunun xarici və nevroloji bozğunluqlarda anomaliyalarda özünü bürüzə verən əlamətlərdir. Üçüncü tip Fire sindromunda isə burada artıq yonca yarpaq kəllə deformasiyası olmur. Bu istisna olmaqla demək olar ki, ikinci əlamətlərinin çoxsunu daşıyır. Əlavə xüsusiyyətlərə, yəni ikinci tipin daşıdığı xüsusiyyətlərdən əlavə xüsusiyyətlər olaraq isə üçüncü tipdə qısa ön kəllə fossa bazası, proktoz və müxtəlif fiskal anomaliyalar bunlara örnək olaraq nefroz, hipoplastik kitləsi daxildir. Üçüncü tipdə xəstələrdən əqli və nevroloji inkişaf pozulur və doğuşdan bir müddət sonra qıc olmalar özünüzə verə bilir. Tip 2 və tip 3 radikallarda baş verir. Və tip 1-ə görə daha ağır gedişli olaraq dəyərləndirilir. Və əsas görülən oftalmolojilər isə ümumilikdə Fire sindromunda proktoz, papilo ödəm və irsi kolobomalardır. Genəldə qarşılaşdırma olaraq görürsünüz, hansı ki, ikinci tipdə də yonca yarpaq formasındakı kəlləsini görürsünüz. Tip 1, tip 2 və tip 3-ün qarşılaşdırmasını görürsünüz. Genəl dəyərləndirmə, Fire sindromunun diaqnozu adətən klinik xarakter daşıdır. Burada əsas olaraq iki dənə təməl şeyə baxılır. Kraniosinostoz və sindaktiliyanın mövcudluğuna baxılır. Deyək ki, klinik olaraq şübhələndirdik və biz bunu şübhələndiririk. Bir sonraki addım olaraq təsdiqləmək üçün genetik moleküler genetik analiz etmək istəyirik və nə yoxlamalıyıq?
Fire sindromu için. Burada PGFR1 genindeki egzon 7'ye bakalım. 7. egzon bölgesi. Egzon ne demek? Yani de, kısaca diyeyim de her genin muhtelif parçaları var. Muhtelif sayıda da bölgeleri var. Yani 7. sesine bakalım. Böyle diyeyim. Bunun haricinde PGFR2 geninde 8 ve 10. egzon var. Burada 2 egzon kontrol edildi. PGFR3 geninde ise 7. egzona bakırıq ve mutasiya analizi edirik. Ve Fire sindromunun sonografik alametlerine de brachosefali, akrosefali, kraniosinostos, hiperterörizm, küçük burun ve aşağı burun köprüsü kimi kraniofasyal anomaliyalar, bir de sindaktiliya, bunun dışında geniş baş parmak gibi el ve ayak anomaliyaları dahil. Diferansiyel diagnoz olarak değerlendirsek, yani hansı sindromlarla birlikte ortak alametler taşıyabilir ve Fire sindromu, tabii ki diğer kraniosinostos sindromlarıdır. Burada düzgün bir şekilde ayırt etmeye lazımdır. Bunlar hansılardır? Affect sindromudur, Crazondur, Moenke'dir, Tetrakotsin'dir, Jackson-Weiss'dir, Antley-Büchler sindromudur. Hans ki bunlardan düzgün bir şekilde diferansiyel diagnostikanı aparıp ayırabilmek lazımdır. Fire sindromu ümumilikde Apert sindromu ile yakından alakalıdır. Ama genetik olarak birbirlerinden farklıdırlar. Ve Apert'te Fire sindromunda görünen yoncu yarpak formasında kelle veya proptoz yoktur. Crozon sindromunda ise Fire sindromunda görülen ekstremal anomaliyalar yoktur. Fire sindromunun fenotipik hususiyetleri FGFR3 geninin üzerinde dedik axı bir əsas bir bölgə var, hotspot bölgəsi var ki, Moenke sindromu ilə əlaqəlidir və Moenke sindromu ilə Fire sindromunun çox fenotipik xüsusiyyətləri demək olar ki, üst-üstə düşür. Tetrakotsin və Jackson-Weiss sindromu da eyni şəkildə Fire sindromunun bir digər differensiyasıdır. Geniş ayak parmakları var. Yani üçünde de demek olar ki bunu görebilirik fenotipik bulgu olarak. Antley-Büchler sindromu ise nispeten daha nadir rast gelinen kraniosinostos sindromudur. Demek olar ki bulguların çoğunluğu Fire sindromunda tip 2 ile üst üste düşür. Antley-Büchler sindromunda kraniosinostosdur, radiohumeral sinostosdur, but sümünün eğilmesidir ve müxtelif visceral anomaliyalar olur ve irsiyat tipi autosomal resesiftir. Fire ve diğer kraniosu belə deyək, diğer kraniosinostos sindromlarından fərqli olarak. Bununla belə Antley-Büchler sindromunda müşahidə olunan visceral anomaliyalar aytdan genital bölgədə olur. Tip 1 dediyimiz kimi ağımızdan çıxarmayan nisbətən yaxşı bir prognozu malikdir. Burada zeka geriliği de olmur, intellekt de normal olur. Ancak 2 ve 3'de ise nevro inkişaf pozgunluğu olduğuna göre prognoz o kadar da yaxşı değil. Yani daha ciddi şekilde nevroloji ağırlaşmaları olur onların da daha ciddi şekilde təsirlenmiş tipler olarak bilinir. Diagnostikasını necə apara bilərik? Əsas olarak bayağı da saydığım kimi, əsas olarak genetik olarak baxırıq. Biz moleküler genetik analiz aparırıq. Ne edirik? FGFR1 geninə baxırıq. 7. egzon bölgəsinə. FGFR2 geninə baxırıq. 8. egzon bölgesine, 10. egzon bölgesine, bir de FGFR3 genine bakarak 7. egzon bölgesine. Yani 4 tane farklı bölgeye bakarak diagnozu, yani diferansiyel diagnozu da eleyip diagnostikanı təsdiqləmiş oldu. Neyse geçireyim Moenke sindromundan 4. sindromumuz. Bunun klinik hususiyyatları necədir? Bəs Moenke sindromu FGFR3 genindən diğer sindromlardan, məsəlçün dedi yaxud demək olar ki, ortak gen daşıyırlar da hansında FGFR2, FGFR3'de. Moenke sindromu necə ayıra bilərik də diğerlerinden genetik olarak analiz veririksə? FGFR3 geninə baxırıq. Zülal seviyyəsində 250. bölgədə prolinin arginin değişməsinə baxırıq. Tək bölgəyə baxmaq bizim üçün kifayətdir Moenke sindromunu genetik olarak təsdiqləmək üçün. Bu nə deməkdir? Hotspot bölgəsi. Yani 700 nükleotid səviyyəsində 749. bölgə, zülal səviyyəsində 850. bölgə olarak bilinir. Ümumilikdə Moenke sindromunun klinik əlamətləri nədir? Bura koronal sinostaz daxil olabilir və genelde de koronal sinostaz bir tərəfli deyil, iki tərəfli olur. Bunun dışında diğer sütürlerin sitonosu və makrosefali sinostazı və makrosefali daxildir. İki tərəfli koronal sinostozu adətən braxosefaliyə nəticələnir. Bunun xaricində ola bilsin ki, burada yoncu yarpaqlı yarpaq formasında kəllə yapsın. Bayaq göstərdiyim kimi Fire sindromunu anlatanda turu braxosefaliyə müşahidə oluna bilsin. Bir tərəfli koronal sinostozu ise anterior braxosefaliyə ilə nəticələnməkdədir. Və diğer fasial bulgulara nələr daxildir Moenke sindromu ilə əlaqəli olaraq?
yüksek göğüslü damak, yarık dodak damak, strabismus, orta retrüzyasyon nispeten yüngül derecede, ptosis ve proptos nispeten yüngül derecede, geniş aralıklı mesafeli gözler, temporal bossing. Diğer bulgulara neler daxildir? Eşitme etkisi, inkişafın gecikmesi, təxminən 33%, epilepsi, kəllə daxili anomaliyalar, zihin funksiyanın azalması, yəni əqli gerilik, bilek sümü veya tarsal sümü birləşməsi, brachidaktili, geniş ayaq parmaqları, geniş baş parmaqları veya klinodaktili şəklində özünü bir üzə verir. Burada müəyyən sindrom olan, yəni hani görünüş olarak, genetik olarak sizdə bir imaj oluşsun deyə qoymuşam. Həm uşaqlıq dövrü, həm yaşlılıq dövrü, həm də yetkinlik dövründə deyək. Kraniosinostoz və Moenke sindromu ilə əlaqəli kraniosinostoz və kraniofasial xüsusiyyətlərdən bəhs eləsək, burada dediyimiz kimi koronostoz adətən iki tərəfli olur. Yəni sindroma sahib olan pasiyentlərin yaklaşık 3-də 2-də, yəni çoğunluğunda, 3-də 1-də isə ola bilsin ki, bir tərəfli kraniosinostoz olsun. Nadir kraniofasial xüsusiyyətləri isə ptozis, nisbətən çevrilmiş qısa burun, septumun əyilməsi, basıq burun körpüsündən qısa burun, yüksək tarlı damaq və ya yarıq dodaq və ya damaq, diş qüsuru, hipoplastik ayrıqlar və aşağı meyilli olan qulaqlar daxildir. İşitmə etkisi demək olar ki, bu pasiyentlərin ən azından 3-də 1-də Moenke sindromlu pasiyentlərin yüngül və ya orta dərəcədə sensorial işitmə etkisi var. Belə deyək də, böyük bir araşdırma aparılıbdır, beynəlxalq, international bir araşdırma aparılıb Moenke sindromlu pasiyentlərdə və görülüb ki, 70%-dən çoxunda işitmə etkisi var və əksəriyyətində 70.8%-də iki tərəfli sensoral işitmə etkisi, qalanlarında isə konjektiv, yəni keşici işitmə etkisi 22% hissəsi və bir hissəsində 8.6% isə qarışıq formada işitmə etkisi özünü bürüzə vermişdir. Adətən işitmə etkisi görünür və hətta bəzən olur ki, kraniosinostozu olmayan Moenke sindromlu pasiyentlər olur ki, fenotipik bulğu olaraq məsəl üçün uyur Moenke sindromuna və artıq bu pasiyentlərdə sensoneural işitmə etkisi olur əlamətlərdən, yəni əlavə əlamət olaraq. İnkişaf gecikməsi və ya davranış funksiyasının pozulması pasiyentlərin təxminən 3-də 1-də inkişaf geriliyi və əqli gerilik, amma adətən dediyim kimi yüngül formada özünü bürüzə verir və geniş genə international beynəlxalq bir araşdırma aparılır. Yəni dünya üzərindəki Moenke sindromlu pasiyentlər incələnir və görülür ki, təxminən 40.8%-də əqli gerilik var, 66.3%-də inkişaf ləngiməsi var, nitq gecikməsi 61.1%-də, 24%-də diqqət dağınıqlığı diaqnoz qoyulmuşdur. Nevroloji anomaliyalar olaraq isə hansı əlamətlər, yəni kəllə daxil anomaliyalardan nələr ayrı-ayrı illərdə nələr müəyyənləşmişdir? 2003-cü ildə incələnən Moenke sindromlu pasiyentlərdə görülmüşdür ki, pasiyentlərdən birində görülmüşdür ki, inkişaf baxımından normal olaraq təsvir edilir bu pasiyent, amma onda hipokampus və iki tərəfli medial temporal disgenez müəyyənləşmişdir varlığı. 2010-cu ildə Yu və ekibi tərəfindən, Yu adlı bir bilim insan və ekibi tərəfindən Moenke sindromlu bir pasiyentdə iki tərəfli yanal mədəciyin genişlənməsi və kiçik beyincik. 2009-cu ildə yenə bir pasiyentdən korpus kallozumun olmaması və sol mədəciyin oksipital boynuzunun parensefalik kistası müəyyənləşmişdir. 2016-cı ildə Moenke sindromlu 13 nəfər incələnmiş və epilepsilərindən olduğu müəyyənləşmişdir. Və 99-20-sində, yəni 20.2%-də növbət keçmişi var idi. Növbət keçirdiklərinə dair bir keçmişləri var idi. 2001-ci ildə isə bir pasiyentdə, Moenke sindrom bir pasiyentdə paralitik çəp gözlüyə gətirib çıxaran 6-cı kəllə sinirinin çatışmazlığı var idi. Yəni gördüyünüz kimi fərqli-fərqli illərə yayılan beynəlxalq elmi araşdırmalarda müəyyənləşən yoğun kəllə daxili anomaliyalardır Moenke sindromlu pasiyentlərlə əlaqəli. Göz anomaliyaları olaraq isə ən çox rast gəlinən, bu pasiyentlərdə ən çox rast gəlinən okulyar bulğu olaraq strabismus göstərilir və yenə böyük bir tədqiqat aparılır və bu tədqiqatda görsənir ki, pasiyentlərin 45%-ində, bir başqa araşdırmada isə yaklaşık 39%-ə, yəni ortalama 30-40%-ində pasiyentlərin strabismusun olduğu ortaya çıxılır. Əzab bir bulğuları olaraq isə
Möngke sindromu olan pasiyentlərin əksəriyyətində bütün oynaqların normal hərəkət diapazonu ilə normal görünən əllər və ayaqlar vardır. Və yenə eyni şəkildə başqa bir beynəlxalq araşdırma aparılır və müəyyənləşir ki, Möngke sindromuna sahib olan 13 pasiyentdə dəri sindaktilisi təsbir olunur. Yuxu pozğunluğu olaraq isə Möngke sindromu ilə əlaqəli az da rast gəlinsə, obstruktiv yuxu apnesinə rast gəlinmişdir. Bəs diaqnozunu necə qoya bilirik Möngke sindromu olduğunda? Bayağı ilk başta dediyim kimi, xəstənin genetikasından danışan dediyim kimi, PGFR3 genində hotspot bölgəyə baxılır. Zülal səviyyəsində 250-ci bölgədə prolinin arjinə dəyişməsidir. Nükleotid səviyyəsində 740-cı bölgədə sitozinin guaninə dəyişməsi ilə müəyyənləşdirilir. Əsasən aşağıda bəzi klinik rentgenografik göstəricilər var ki, bunları görəndə həmin pasiyentlərdən şübhələnmək lazımdır ki, bu Möngke sindromuna sahib ola bilər. Nələrdir bunlar? Üzün asimetrik forması görünüşü, braxisefali, turri braxisefali və ya yonca yarpağı formasında kəllər yapısının olması, müvəqqəti bossing, kraniosinostozsuz makrosefali, sensonoral eşitmə etkisi ilə kraniosinostozun birlikdə görsənməsi və ya kraniosinostoz olmadan da bəzən olur ki, Möngke sindromu pasiyentlərdə sensonoral eşitmə etkisi görsənə bilir. Bunun dışında radiografik bulğular dəyərləndirilir, bunun üçün nə olunur? 3 ölçülü rekonstruksiya ilə başın CT-si çəkilir. Ekstrakranial rentgenoloji xüsusiyyətlər olaraq isə adətən karpal sümüklərin birləşməsi, tarsal sümüklərin birləşməsi, əllərin bayraqlarının qısa və enli orta falanksları özünü bürüzə verir. Bu əksik analiz olaraq isə tək gen analizi yapılır. TGFR3 geninə baxılır və buradakı heterozigot patojen variantlar kontrol olunur. Yəni bir genə, bir bölgəyə əgər sırf Möngke sindromundan şübhələniriksə, hotspot tək bölgəyə baxmaq kifayət edir diaqnozlamaq üçün. Ümumiyyətcə TGFR3 geni ilə əlaqəli tək Möngke sindromu başqa xəstəliklər də var. Bunlara nələr daxildir? Tanotrofik displaziya, axondroplazidir, hipoxondroplazidir, kampodaktili, hündür boy və eşitmə etkisindən özünü bürüzə verən sindrom var. Akantos nigricans-Lacroze, yəni birlikdə özünü bürüzə verən Crohn sindromu var. Lacrimo aureolo, aureolo digital sindrom var. Və yan tərəfdə də istəyən bu hissənin rəsmini çəkə bilər. Hər zaman kim istəyən olsa, pediatr dostlarına da göndərən ki, əlinizin altında bulunması sizin də yaxşıdır ki, genetik rapor qarşınıza gəldiyində genetik mütəxəssis olmadan da raporu oxuya biləsiniz. Bu bölgələrdən əlaqəli olaraq TGFR3 genindəki patojen bölgələr, yəni hotspot bölgələri görürük gördüyünüz kimi. Əzbərləmə bunlar lazım deyil, heç məsələn də əzbərə bilmirəm. Sadəcə ümumi olaraq da, yəni hər zaman yanınızda durması gərəkən bir şeydir, əgər pasiyentləriniz çox olursa ki, mutasiyaları ayırd eləmək olsun. Burada isə ümumilikdə Möngke sindromunun digər TGFR genləri ilə əlaqəli kraniosinostoz sindromları, Tetra-Cotsin sindromu ilə müqayisəsini gördük. Yəni, ümumi ortaq daşıdıqları əlamətləri və fərq daşıdıqları əlamətləri görürük. İstəyən, yəni bunu tək-tək oxumağa ehtiyacı yoxdur. İstəyən yenə eyni şəkildə bunun şəklini çəkə bilər və ya daha sonra mənə istəyə bilər, yazar göndərə bilərəm. Geçirik ən sonuncu sindroma, Tetra-Cotsin sindromu və ya bir adından üçüncü tip akrosefalosindaktili olaraq bilinməkdədir. Klinik xüsusiyyətləri olaraq klasik Tetra-Cotsin sindromu, koronal sinostoz, bu bir tərəfli də ola bilir, iki tərəfli də ola bilir, üzün asimetrisi, çəp gözlük, ptoz, qulaqlı xarakterik görünüşü adətən özünü bürüzə verən əlamətlərdir və adətən bu pasiyentlərdə iki əldə, ikinci və üçüncü barmaqların sindaktilisi olur. Bilişsel inkişaf, yəni kognitiv inkişaf adətən normaldır. Ancaq bəzi pasiyentlər var ki, twist bir genində böyük genomik deletsiyalar daşıyırlar. Onlarda artıq intellektual problemlər də görsənir, yəni zihni gerilikdə görsənə bilir. Daha az rast gəlinən klinikdə zahirlər nə isə, yəni klinik bulğularına nələr daxildir? Skelet sistemindəki bəzi bulğular, hipertonizmdir, palatal anomaliyalardır, obstruktiv yuxu apnesidir, kranial təzyiqdir, boyun qüsuru və anadan gəlinən ürək qüsurlarıdır. Ümumilikdə
Ümumilikde Sjögren-Larsson sindromuna sahip olan bireyleri görürsünüz, resimlerini görürsünüz tek tek. Ve bu kelle yapısıdır Sjögren-Larsson sindromunda. Ve Sjögren-Larsson sindromundan ne zaman şüphelenmek olur? Yani hansı xüsusiyyətlər, klinik alamətlər olduğunda və onların kombinasiyası olduğunda şüphelenmek lazımdır. Kraniosinostozdur. Burada kalvariumun bir veya bir neçə sütürünün baxtından əvvəl birləşməsi kraniosinostozu. Adətən koronal sütür bölgəsi ən çox təsirlənən bölgədir. Ama buna bakmayarak her hansı bir sütür bölgesi veya bütün sütürler de burada təsirlənebilir. Ve anormal kelle forması adeten özünü bürüze verir. Buna ne daxil olabilir? Anterior plagiosefali, brachiosefali, akrosefali adeten görsənebilir. Qulaqların nisbətən küçük olması ve bu pasiyentlerde eşitmə etkisinin olması, vertebral anomaliyaların görsənməsi, ptozis, çap gözlük, üzün asimetrik görünüşü, əzaların əza bölgəsində anomaliyalar olabilir. Buna nə daxildir örnek olarak? Adətən əldə ikinci və üçüncü barmaqların dərisi daktiliyası olur. Bunun xaricində brachidektal daktili olabilir, radioulnar sinostaz olabilir bu pasiyentlərdə. Dəyişkən olan klinik bulgulara, yəni adətən hər zaman görsənməyən, amma görsənmə ehtimalı olan bulgular nələrdir? Maksilar hipoplazidir, göz hipertelorizmidir, lakrimal kanalın stenozudur, damaq anomaliyası, burada məsəl üçün dar damak olabilir, bifidubula veya yarık damak olabilir, kan aktif yani keçici, karışık veya derin sensoral eşitme etkisi olabilir, az hissəsində de olsa yani 5% de olsa obstriktiv yuxu apnesi olabilir, kelle daxili təzyiqin artması olabilir, fəqərələrin segmentasiya qüsurları olabilir, anadan gəlmə ürək qüsurları olabilir, boy nisbətən qısa olabilir, amma dediğim kimi hər zaman rastlanmayan, amma rastlanma ihtimalı olan bulgulardır, əlavə bulgulardır bunlar. Diagnozda nələr eləyə bilərik? Burada müxtəlif opsiyonlardan istifadə eləyə bilərik. İstəsək, genəldə moleküler genetik yanaşmalardan istifadə edirik, amma müxtəlif opsiyonlarımız var. İstəsək, burada tək gen bölgəsinə də baxa bilərik, tək gen test edə bilərik. İstəsək, burada ümumi multigen paneli eləyə bilərik. Hansı ki bu multigen panelində Sjögren-Larsson'la multigen panelində Sjögren-Larsson'la əlaqəli olan genlərin hamısı nisbətən kontrol olunur. Bunun xaricində karyotip də eləyə bilərik veya mikroarray analizi də eləyə bilərik. Lazım gəldiyində exom sekanslama veya bir ileri olarak genom sekanslama da eləyə bilərik. Yəni bunların hamısı mərhələli aşamalardır. Hissə-hissə getmək lazımdır. Deyəcəm birazdan ki, yəni hansı neçə faizlik ehtimalla diagnozun qoyulmasına köməkli eləyə bilir. Bəzən də lazım gəldiyində twist bir genindən nöqtəvi mutasiyalar deyil də nisbətən böyük silinmə və ya duplikasiyalar olur, hansı ki onu sangerdən görmək çətin olur. Yəni dizi ardıcıllığı ilə sekans analizi ilə görmək basit bir şəkildə olmur. Belə olanda isə twist bir geni üçün dub analizi eləmək və ya oligonükleotid və ya SNP RNA metodundan istifadə etmək mümkündür. Ümumilikdə burada ümumiləşdirmişəm ki, Sjögren-Larsson sindromunu istifadə olan moleküler genetik analizler nelerdir? Pasiyentlerin adetən 72%-ində sanger sekans analizi twist bir genində yeterlidir ki, nöqtəvi mutasiyalara bağlı. 23%-ində delesiya duplikasiya analizinin olunması, bayaq dediğim kimi nisbətən böyük delesiya duplikasiyalar olabilir ki, hansı ki burada sangerlə baxmaq kifayət eləmir, əlavə bir SMT array və oligonükleotid array-ə ehtiyacımız olur. 23%-dən CMA, yəni mikroarray ilə diagnoz qoya bilir, 5% hissəsində isə karyotip dəyərləndirilməsi aparılabilir. Amma bəzən olur ki, bunların hər birisi negatif çıxdığında artıq yekun bizə qızıl gold standart analizimiz olan yekun diagnozu verə biləcək exon sekanslama nadir hallarda isə exon sekanslamada bizə bir necə deyirlər, diagnostikada bizə kömək edə bilməyəcəksə, çox-çox nadir hallarda genom sekanslamaya da başvurula bilir. Yəni, bunların hər birisi dediyim kimi mərhələli bir şəkildə olur. Birbaşa genom sekanslamanı edib keçmək olmaz. Sjögren-Larsson sindromunun bayaq Moenke'de bəhs elədiyim kimi differensial diagnostikasında nəzərə alınması gərəkən xəstəliklər var. Ki, bunlar da yenə tabii ki də diğer kraniosinostoz sindromlarındandır. Moenke sindromu məsələn.
Meynge sindromunda da xəstəliklə əlaqəli gen PGPR3 genidir, irsiyyət tipi autosomal dominantdır. Bunun Meynge sindromunun SCS deyəcəm, setrakotisini uzun-uzun demək istəmirəm adını. SCS-nin ortaq daşıdığı özəlliklə bir tərəfli və ya iki tərəfli koronal sinostozdur. Vəsfərdi xüsusiyyətlərindədir. SCS-də nisbətən aşağı düzülmüş, yerləşmiş, yəni ön saç xətti, ptozis qulaq anomaliyaları ola bilir. Meynge sindromunda isə inkişaf geriliyi SCS-yə görə daha çox yayılmış olur. Və bunun dışında normal səhvlər arasında Baller-Gerold sindromu ilə izolasiya edilmiş bir tərəfli koronal sinostoz. İzolasiya edilmiş bir tərəfli koronal sinostoz, burada da əlaqəli genlər vardır ki, hamılardan bir dənəsi istəyir. Həm də dediyim kimi SCS sindromu ilə əlaqəlidir. Bunları da kontrol etmək üçün gen paneli eləyirik burada. Gördüyünüz üçün birdən fazla genə inandı əlaqəlidir. İrsiyyət tipi autosomal dominantdır. SCS ilə üst-üstə düşən əlamətləri nələrdir? Əgər müalicə olunmazsa və ya natamam bir şəkildə pasiyent müalicə olunarsa, izolasiya edilmiş bir tərəfli koronal sinostoz SCS-yə bənzəyən üz asimetriyası göstərə bilir. Əgər müalicə olunmazsa və ya qeydi natamam bir şəkildə olar, yəni tam bir şəkildə olmazsa. Fərqli xüsusiyyətləri nədir bəs SCS-dən? Demək olar ki, SCS-nin digər klinik əlamətləri burada özünü virusə vermir. Baller-Gerold sindromundan bəhs eləyək bir də ən sonuncu. Bu sindrom SCS-dən fərqli olaraq VHQ4 geni ilə əlaqəlidir. İrsiyyət tipi də fərqlidir. Autosomal resesivdir. Üst-üstə düşən əlamətlər olaraq isə iki tərəfli koronal kraniyə sinostozdur, göz proptozudur, yastı, alın və braxisefalidir. Ancaq bunun xaricində, yəni SCS-dən fərqli nədən ibarətdir bəs? Baş parmağın aplaziyası və ya hipoplaziyası, radiusun aplaziyası və ya hipoplaziyası, radial şua qüsuru, adətən oligodaktiliya, böyümənin məhdudlaşması və poikiloderma özünü bürüzə verir. Baller-Gerold sindromunda, yəni SCS-dən fərqləri bu üç əsas fərqdir. Ümumiyyətcə, SCS Setra-Cotsen sindromuna sahib olan pasiyentlərdə ilkin diaqnozu qoydu, bunu qoyandan sonra nələr eləmək lazımdır, nələrə diqqət eləmək lazımdır. Konstitusional olaraq hündürlüyü, yəni boyu kontrol edirik həmin uşaqlarda, pasiyentlərdə, həm də böyümənin sürətini ölçürük. Əgər orada hansı bir gerilmə görürüksə, dərhal endokrinoloqun müayinəsini tələb edirik körpə üçün, yəni uşaq üçün. Gözləri dəyərləndirərkən oftalmolojik dəyərləndirmə aparırıq. Burada ptozis, çəp gözlük, göz yaşı kanallarının stenozu, papilloidan varsa artıq intrakranial təzyiqin artmasının sübutu kimi bu özəllikləri dəyərləndiririk. Qulaq, burun, boğaz və ağız yapısında yarı qıdamaq varmı, yoxmu? Onu qiymətləndiririk, dəyərləndiririk. Varsa qidalama qabiliyyətini müəyyənləşdiririk. Əməliyyat opsiyonu haqqında qərar verməyə çalışırıq. İşitmə etkisi varmı, yoxmu? Adiolojik müayinə aparırıq. Varsa bunu necə müalicə oluna bilər? İşitmə cihazından nə zaman necə istifadə etməsi lazımdır? O yöndə dəyərləndirmələr aparırıq. Ürək damar sistemi üçün rutin olaraq kardiyovaskulyar sistem kontrol olunur. Kardioloji müayinə aparılır. Və əgər hər hansı bir bulğu görülürsə, mütləq şəkildə kardiologa müraciət olunmalıdır. Tənəffüs sistemi kontrol edilir. Bu da nə üçün? Yuxu apnesini dəyərləndirmək üçün. Əzələ skelet sistemi kontrol edilir. Burada kraniosinostoz və üz asimetrisi varmı, yoxmu kontrol olunur. Klinik olaraq şübhə görürüksə, CT taraması istəyirik dərhal. Bunun xaricində onurğa anomaliyalarını dəyərləndirməyə çalışırıq. Xüsusilə də boyun bölgəsində dəyərləndirməyə çalışırıq. Bu cür müayinə, yəni onurğa sütununu riskə atacaq fəaliyyətləri başlamadan əvvəl bizim üçün məqsədə uyğundur, yardımdır, yəni lazımdır. Bəzi sporlar var ki, hansı ki onurğa sütununu riskə atan fəaliyyətlərdir, bunlarla məşğul olmamaq lazımdır. Anomaliyalar varmı, yoxmu deyə yuxarı və aşağı ətrafları mütləq şəkildə kontrol edirik. Əgər bir şübhə görürüksə, retikonografi və ortopedik dəyərləndirmənin aparılmasını pasiyent üçün pasiyentdən tələb edirik. Ki, yəni bu dəyərləndirmələr aparılsın. SCS-yə, Setra-Cotsen sindromuna sahib olan pasiyentlər üçün nələr
nələrə nəzarət etmək lazımdır? Artan kəllə daxili təzyiq şikayət olaraq varsa əgər, burada oftalmolojik dəyərləndirmə aparılır, MRT və ya CT skan aparılır mütləq bir şəkildə və kontrol edilmə tezliyinə görə bunu nə qədər müddət eləməliyik? Əgər sinostozu müalicə olunmayıbsa, rutin olaraq hər il bunu eləmək lazımdır və əgər intrakranial təzyiqin artmasına rahatlıq doğurursa, əlavə qiymətləndirilir. Demək üçün MRT mütləq şəkildə olunmalıdır. Kraniofasial asimetri dəyərləndirməsində isə klinik olaraq dəyərləndiririk bunu və əməliyyat olunmazdan əvvəl CT skan edirik və kontrol edilmə tezliyi də əgər lazımdırsa, ehtiyac varsa olunur. Yəni, belli bir rutin yoxdur bunun üçün. Yarıq damaq varsa nitq dəyərləndirilir, necə bir yapıdadır, yəni nitq nə vəziyyətdədir, nə yerdədir onu dəyərləndiririk. Kontrol edilmə tezliyi olaraq 12 aydan, yəni 1 yaşdan etibarən hər il bunu kontrol edirik. Damaq disfunksiyasını kontrol eləmək lazımdır. Gözlərdə çəp gözlük və ya ptoz varsa oftalmolojik dəyərləndirmə aparılır və strabismus və ya ptozis varsa rutin olaraq oftalmologun kontrolunda olunması tövsiyə olunur bu pasiyentlərə. Eşitmə etkisinin dəyərləndirilməsində, eşitmə etkisinin dəyərləndirilməsində isə audiolojik dəyərləndirmə aparılır. 6 yaşa qədər illik olaraq, rutin olaraq aparılır, amma 6 yaşdan sonra ehtiyac olduğu təqdirdə bu müayinələr aparılır. Yuxuda tənəffüsün pozulması, burada klinik dəyərləndirmə aparılır və illik rutin olaraq polisomnoqrama edilir, uygulanır, həyata keçirilir. İnkişaf geriliyinin dəyərləndirilməsində isə məktəbə qədər yaşda olan uşaqlar üçün illik olaraq aparılır. Əgər screeningdə görürük ki, inkişaf geriliyi varsa, mütləq şəkildə qiymətləndirmə aparılır və erkən müdaxiləyə yönləndirilmə aparılır ki, bu körpələri yəni düzgün şəkildə eytə bilsinlər, digər körpələrdən çox da geri qalmasınlar deyə. Sunumumuz burada yekunlaşdı. Dediyim kimi, əlavə yəni bu bayaq mutasiyaların falan adlarında bilmişdim. Ümumiyyə əgər kiməsə ehtiyac olarsa yenə həmşə kimi rutin olaraq PDF dosya hazırlamışam. Ehtiyac olanla e-mailini yazar, göndərir. Axşamınız xeyir, İlahi xanım. Axşamınız xeyir. Leyva deyilmiş şöbədən. İndi gözləyək suallar olacaq ya olmayacaq, bəlkə də həkimlər belə mikrofon yandırıb sual vermək istəyərlər. Lektiyanıza görə çox sağ olun, maraqlı idi. Axşamınız xeyir, İlahə xanım. Mən bilmək istəyirdim, belə uşaqları biz görkəmindən gördükdə, belə uşaqlara ilkin vaxtlarda peyvənd olar yoxsa yox? Peyvənd deyəndə adi uşaqlıq yaşında olan peyvənd. Bəli, bəli. Peyvəndlə heç bir əlaqəsi yoxdur bu xəstəliklərin. Yəni bir problemi yoxdur. Çox sağ ol. Buyurun. Həkimlər çox sağ ol bildirirlər, sizə təşəkkür edirlər. Rica edirəm. Yekunlaşdıraq istəyirsiniz? İstəyirsiniz biraz da gözləyək, bəlkə kimsə nəsə sual vermək istəyər. Bir iki dəqiqə də gözləyək İlahə xanım. Sonra uca yekin başdı vəri. Amelə 9-a qədər istəyirsiniz gözləyərik. Təşəkkür bildirirlər.
İlahi Hanım, bu hastalara yani bu genetik analiz lazımdı ki dəqiq bilsinler ki imin bu hastalığıydı da bu arada. Bəli. Bəli. Sonra nəsə də bu ara indi bu belə hastalara nəsə verirlər də pensiyada ya nəsə onun üçün lazım olur da bu dəqiq diagnoz bilmək. Lazım olur. Bəli, bəli, differensial diagnostika. Hı-hı. Onun dediğim için moleküler genetik analizlerle eləmək olur. O da əlaqəli genlerden böyük olduğu için elə, yəni, genin her bölgəsindən baxmağa ihtiyac da yok da. Eğer sırf bir, məsəl üçün, spesifik bir həmin o bəhs elədiyim sindromlarda şübhələnilirsə hər hansı birindən. Bəli. Sırf əlaqəli hotspot bölgəyə baxmaq yeterlidir. Yəni bölgəyə veya iki bölgəyə komple baştan sonra baxmağa genə. Ama yox, əgər bilmirsə, məlumat yoxdursa ki, məsəl üçün, differensial diagnostika soluna bilmirsə, onda artıq işin rəngi biraz dəyişir. Ama belə genlərin özü ümumiyyətcə böyükdür. Yəni, egzosaylar böyükdür. Onlar tək-tək oxumaq çox da məntiqli deyil. Spot-spot bölgəyə baxmaq daha düzgündür. İlahi Han, şu bir de sorunu etkaktım, mənə maraqlıydı. Embriyondan olar nəsə almaq ki, bu bilsinler de ki, bunu bir məsələn ola bilər ya yox, ya elə şey yoxdur, elə bir diagnostika. Bu xəstəliklərin çoxu zaten autosomal dominantdır. Yəni, çoxluqla nəsildə zaten etkilənmiş bireylər olur nisbətən. Də olsa. Əgər yoxdursa, məsəl üçün, bunların çoxunda dediyim kimi bir hissəsi də de novodur. Yəni, ata-ana sağlıqlıdır. Embriyoda gəlir, problem ortaya çıxır. Embriyoda autosomal dominant xəstəliklərin, yəni PGD analizinin preimplantasyon genetik testinin aparılması hal-hazırda təsdiqlənən bir yol deyil. Çünki burada yəni ana atada yoxdur məsəl üçün biz bilmirik. Ümumilikdə yoxluğu yox ki, o uşaqda görəsən de novo nə ola bilər? Orada ola bilər ki, yeni mutasiyon da olsun. O yeni mutasiyonu biz əlaqələndirə bilməyə də bilərik. Yəni ona görə embrionun həyatını biraz yönləndirmək düzgün olmur. Aha. Ona görə analizində bu tip xəstəliklər üçün atama sağlamdır. De novo xəstəliklər üçün, de novo mutasiyalar üçün PGD-nin aparılması məqsədə uyğun deyil. Gələcəkdə o uygulanan rutin olarak onu bilirəm. Ama hazırda vəziyyət belə. Çok sağ olun. Burada bir mail var. Bir nəfər yazdı. Bu maili onda biz sabah size verərik də, İlahi Hanım. İnşallah sabah verərik. Tamamdır. Çok sağ olun size İlahi Hanım. Çok maraqlıydı. Ve məncə aktualdı da indiki zamana için. Çok sağ olun size. Çok sağ olun. Teşekkür ederim. Rica ederim. Buyurun. Yeni videolarımızı izlemek istiyorsanız kanalımıza abone olup bildirim bölmesini aktifleştirin.